إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. أما بعد، أعزائي قردشlarım، həmişə olduğu kimi sizə Allahdan qorxmağı və Peyğəmbər sallallahu aleyhi və səlləmin yolunu tutub getməyi nəsihət edirəm. Yenə bu dəyərli kitabın şərhinə davam edirik. Növbəti fəsil 227-ci fəsil. İstiğfarın ən fəzilətlisi. İstiğfar Allah'a yalvarıb günahların bağışlanmasını diləməkdir. Qeyd edək ki, Allahdan bağışlanma diləməyə dair cürbəcür ləfslərlə neçə-neçə səhih hədislər varid olmuşdur. Məsələn, Əstəğfirullah, yaxud Rabbiğfirli və s. Lakin bunların ən mühtəşəmi, ən kamili və ən fəzilətlisi İmam Buxarinin bu fəsildə nəql etdiyi bu istiğfardır. Peyğəmbər sallallahu aleyhi və sələm bunu Seyyidül İstiğfar, istiğfarların ən hörmətlisi adlandırmışdır. Səbəbi də budur ki, onun ləfzi olduqca mühtəşəm, mənaları özündə əks etdirir. Adam bu zikri etməklə Allahın tək ilah olduğunu təsdiq eləyir. Allah qarşısında qul olduğunu etiraf edir. Ona itaət edəcəyinə söz verir. Onun ruzu verən və günahları bağışlayan Rəbb olduğunu iqrar edir və nəhayət ona sığınır. Xüsusilə qeyd etmək lazımdır ki, Allahdan bağışlanma diləmək, ruzu bərəkət qazanmaq üçün səbəbdir. İbn Səbih demişdir. Bir nəfər Həsən-ül Basrıya quraqlıqdan şikayət etdi. O da ona Allahdan bağışlanma dilə, deyə buyurdu. Başqa birisi də gəlib ona kasıblıqdan şikayət etdi. Həsən ona Allahdan bağışlanma dilə deyə buyurdu. Yenə birisi gəlib ona Allaha dua et ki, mənə övlad bəxş etsin, dedi. Həsən ona da Allahdan bağışlanma dilə, deyə buyurdu. Biri də gəlib ona bostanının quruduğundan şikayət etdi. Həsən ona da Allahdan bağışlanma dilə, deyə buyurdu. Biz ondan nəyə görə belə dediyinin səbəbini soruşduq da, o belə cavab verdi. Mən özümdən heç nə demirəm. Uca Allah Nur surəsində belə buyurur. Nuh dedi, Rəbbinizdən bağışlanmağınızı diləyin. Həqiqətən o çox bağışlayandır. O sizin üzərinizə bol-bol yağış göndərər. Var dövlət və oğul uşaqla sizin imdadınıza çatar, sizin üçün bağlar salar və çaylar yaradar. Nuh surəsi 10-11-12-ci ayələr. Bu fəsildə keçən 617-ci hədisdə Şəddad ibn Əvs radiyallahu anh rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və sələm demişdir, ən fəzilətli istiğfar budur. Allahümme əntə Rabbi, la ilahə illə əntə. Xalaqtəni və ənə abduk və ənə alə əhdikə və vədikə məstətaat. Əbu ləkə bi nimətik və əbu ləkə bi zəmbi. Əğfirli fə innəhu lə yəğfiru zunubə illə ənd. Əğudu bikə min şərri mən sənəət. Hər kim bunu axşam çağı oxuduqdan sonra ölərsə, cənnətə girər. Yaxud cənnət əhlindən olar. Həmçinin səhər oxuduqdan sonra ölərsə, cənnətə girər. Yaxud cənnət əhlindən olar. Bu hədisi Buxari, Tirmizi və Əhməd rəvayət etmişdir. Tərcüməsi, Allahım, sən mənim Rəbbimsən. Səndən başqa ibadətə layiq məbud yoxdur. Məni sən yaratdın və mən sənin qulunum. Gücüm çatan qədər sənə verdiyim əhdə və vədə sadiqəm. Mənə verdiyin niməti etiraf edirəm və günahımı boynuma alıram. Məni bağışla, şübhəsiz ki, günahları yalnız sən bağışlayırsan. Etdiklərimin şərindən sənə sığınıram.
Xüsusilə qeyd etmək lazımdır ki, bu duanın sonundakı Əuzü bikə min şərri mə sənəət sözü əslində sonda yox. Xaləqtəni və ənə abdükə və ənə alə əhdikə və vədikə məstətəət cümləsindən sonra gəlir. Bu da isnadda olan ravinin xətasıdır. Düzgün olanı İmam Buxarinin səhihindəki rəvayətdə öz təsdiqini tapmışdır. 618-ci hədis İbn Ömər radiyallahu anhuma demişdir. Peyğəmbər sallallahu aleyhi və səlləmin məclisində olanda onun 100 dəfə Rabbi xfirli və tub aleyyə innəkə əntə təvvəbur rahim dediyini sayardıq. Tərcüməsi, ey Rəbbim, məni bağışla, mənim tövbəmi qəbul et. Həqiqətən sən tövbələri qəbul edənsən, rəhimlisən. Peyğəmbər sallallahu aleyhi və səlləm məsum olmağına baxmayaraq, hər gün Allahdan bağışlama diləyərdi. Bu xüsusda rəvayət edilmiş başqa bir hədisdə Əbu Hüreyrə radiyallahu anh demişdir. Mən Rasulullah sallallahu aleyhi və səlləmdən daha çox Allahdan bağışlanma diləyirəm və ona tövbə edirəm deyən bir kimsə görməmişəm. Hədisi Nəsai rəvayət etmişdir. Əgər biz Peyğəmbər sallallahu aleyhi və səlləmin həyatına nəzər salsaq, görərik ki, o namazını bitirdikdə, xütbə verdikdə, məclislərdəki söhbətin axırında və başqa bu kimi hallarda, hətta son nəfəsində belə Allahdan bağışlanma diləmişdir. Peyğəmbər sallallahu aleyhi və səlləmin vəfat etdiyi an onun yanında olmuş möminlərin anası Ayşə radiyallahu anh demişdir. Rasulullah sallallahu aleyhi və səlləm ölüm ayağında başı da mənim sinəmin üstdəykən əlini qaldırıb Allahım, məni bağışla, mənə rəhmet və məni uca dostlara qovuşdur deməyə başladı. Nəhayət, ruhu bədənindən çıxdı və əli yanına düşdü. Başqa isnadla rəvayət edilmiş bu hədisdə deyilir, sən tövbələri qəbul edənsən, bağışlayansan. Yəni, rəhimlisən sözünün əvəzinə bağışlayansan. Qafurun işlənir. Bunu da Tirmizi Sünan əsərində rəvayət etmişdir. Məlumdur ki, Allaha onun gözəl adları ilə təvəssül etmək olar. Bu xüsusda Uca Allah buyurur, ən gözəl adlar Allaha məxsusdur. Ona bu adlar vasitəsilə dua edin. Ərəf surəsi 180-ci ayə. Allaha təvəssül edərkən istəyə uyğun adla ona xitab etmək, məsələn, ruzu dilədikdə ya razzaq demək duanın ədəblərindəndir. Həmsinin Allahdan bağışlanma diləyən və ona tövbə edən kimsə ona ət-təvvəb, ər-rahim, əl-ğafur adları ilə dua etməsi münasib sayılır. Və əgər adam Allaha onun dua ilə əlaqəsi olmayan adı ilə dua etsə, məsələn, ey Rəbbim, məni bağışla, mənim tövbəmi qəbul et, həqiqətən sən şiddətli cəza verənsən, desə, əlbəttə ki, bu duanın ədəbinə zidd olar. 619-cu hədis. Ayşə radiyallahu anhə demişdir. Rasulullah sallallahu aleyhi və səlləm duha namazını qıldıqdan sonra 100 dəfə Allahümme xfirli və tub aleyyə innəkə əntəttəvvəbur rahim demişdir. Bu hədisi Əhməd rəvayət etmiş və Muhammed Nasrəddin Albani Səhih Əl-Ədəbül Müfrəd əsərində onun səhih olduğunu demişdir. Tərcüməsi, Allahım, məni bağışla, mənim tövbəmi qəbul et. Şübhəsiz ki, sən tövbələri qəbul edənsən, rəhimlisən. Bu hədisdən aydın olur ki, duha vaxtı Allahdan 100 dəfə bağışlanma diləmək müstəhəb əməllərdən sayılır. 620-ci hədis. Şəddad ibn-i Avus radiyallahu anh rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və sələm demişdir. Ən fəzilətli istiğfar budur. Allahım, sən mənim Rəbbimsən. Səndən başqa məbud yoxdur. Məni sən yaratdın və mən sənin qulunam. Gücüm çatan qədər sənə verdiyim əhdə və vədə sadiqam. Etdiklərimin şərindən sənə sığınıram. Mənə verdiyin neməti etiraf edirəm və günahımı boynuma alıram. Məni bağışla, şübhəsiz ki, günahları yalnız sən bağışlayırsan. Hər kim gündüzün əvvəlində yəqinliklə bu duanı oxusa, sonra da həmin gün axşam düşənə qədər ölsə, cənnət əhlindən olar.
Həmçinin kim axşam vaxtı yəqinliklə bu duanı oxusa, sonra da səhər açılana qədər ölsə, cənnət əhlindən olar. İbn Teymiyyə rahimehullah demişdir. Bəzən hədislərdə tövhidlə istighfar bir yerdə zikr edilir. Buna bənzər Quran ayəsində uca Allah buyurur: "Bil ki, Allahdan başqa ibadətə layiq olan heç bir məbud yoxdur. Sən həm öz günahlarının, həm də mömin kişilərlə mömin qadınların bağışlanmasını dilə." Əhməd surəsi 19-cu ayə. O həmçinin buyurur: "Sizin məbudunuz tək olan ilahdır. Ona tərəf doğru yol tutun və ondan bağışlanmağınızı diləyin." Fussilət surəsi 6-cı ayə. Tövhid dinin hamısını, əsaslarını, ikinci dərəcəli məsələləri və özəyini özündə cəm edir. Bu da xeyrin hamısı deməkdir. İstighfar isə şərə aid hər bir şeyi aradan qaldırır, silib aparır. Bu hədisdən aydın olur ki, bu duanı oxuyan adamın cənnət əhlindən olması üçün dediyinə yəqinliklə etiqad etməsi, ona iman gətirməsi, ha belə buna şək getməməsi, dediyinə etinasız yanaşmaması şərtdir. 621-ci hədis. Abdullah ibn Amr radiyallahu anhına demişdir: "Mən Peyğəmbər sallallahu aleyhi və səlləmin belə dediyini eşitmişim: Allaha tövbə edin, çünki mən hər gün ona 100 dəfə tövbə edirəm." Bu hədisi Müslim rəvayət etmişdir. 622-ci hədis. Ka'b ibn Ucra radiyallahu anhına demişdir: "Fərz namazını bitirdikdən sonra oxunan zikir vardır ki, hər kim bunları 100 dəfə desə, ziyana uğramaz. Subhanallahi, velhamdülillahi, və la ilə illallahu, və allahu akbar." Tərcüməsi: Allah paş və müqəddəsdir, həmd Allaha məxsusdur, Allahdan başqa ibadətə layiq olan məbud yoxdur, Allah ən böyüdür. Bu hədisi Müslim, Tirmizi, Nəsai, Əbu Avana, Beyhaqi və Təhalis rəvayət etmişdir. Ləfs məhz İmam Müslimin ləfsidir. Burada səhabə ziyana uğramaz deyir, yəni xeyir qazanır. Ən böyük xeyir isə Allahın rəhmətinə qovuşub cənnəti qazanmaqdır. Hədisin burası bu fəslin ünvanına aid olan tərəfidir. Yəni bu kəlmələri deyən adama Allah məğfirat əta edər. Bu xüsusda Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir: "Subhanallahi, velhamdülillahi, və la ilahe illallah, və allahu akbar" sözü ağac öz yarpağını tökdüyü kimi günahları silib aparır. Bu dörd kəlmənin fəzilətinə dair neçə-neçə hədislər varid olmuşdur. Gəlin bu hədislərdən bir neçəsinə nəzər salaq. Birincisi, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir: "Allah üçün ən sevimli kəlam dörddür. Hansından başlasan sənə zərər verməz. Subhanallahi, velhamdülillahi, və la ilahe illallah, və allahu akbar." Hədisi Müslim rivayet edib. Həmsinin o demişdir: "Mənim üçün Subhanallahi, velhamdülillahi, və la ilahe illallah, və allahu akbar" demək dünya və onun içindəkilərdən daha əzizdir. Bu hədisi də Müslim rivayet edib. Üçüncü hədis, Əli ibn Əbi Talib radiyallahu anhının bacısı Ummuhani radiyallahu anhı demişdir: "Bir dəfə Peyğəmbər sallallahu aleyhi və səlləm mənə baş çəkməyə gəldi və mən ona dedim: Mən artıq yaşa dolmuşam, qocalıq məni əldən salıb, mənə elə bir əməl öyrət ki, mən oturduğum yerdə ona əməl edim və savab qazanım." Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu: "100 dəfə Subhanallah de, bu sənin üçün İsmail aleyhisselamın nəslindən 100 kölə azad etməyə bərabər olacaq. 100 dəfə Elhamdülillah de, bu sənin üçün Allah yolunda vuruşan mücahidlərin mindiyi yəhərlənmiş və yüyənlənmiş 100 ata bərabər olacaq. 100 dəfə Allahu Akbar de, bu sənin üçün qurban kəsilmiş və Allah tərəfindən qəbul edilmiş 100 dəvəyə bərabər olacaq. 100 dəfə La ilahe illallah de, bu sənin üçün yerlə göy arasını savabla dolduracaq. Və bu zikri etdiyin gün, həmin zikri edən kimsə istisna olmaqla
heç kəsin savabı səninkindən çox olmayacaq. Hədisi İmam Əhməd Musnad əsərində rəvayət etmiş və Şeyx Albani Silsilətül Əhədis Səhih əsərində onun səhih olduğunu demişdir. Dördüncü hədis Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir. Yeryüzündə La ilahe illallah, Allahu akbar, ve subhanallahi ve elhamdülillahi ve la havle ve la kuvvete illa billah deyən elə bir mümin yoxdur ki, onun günahları dənizdəki köpüklərdən çox olsa belə bağışlanmasın. Bu hədisi də İmam Əhməd rivayet etmiş və Şeyh Albani Səhih Əl-Cəmi əsərində onun mötəbər olduğunu demişdir. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir. Miraç gecəsində mən İbrahim aleyhissalamı gördüm. O dedi, ey Muhammed, məndən ümmətinə salam söylə. Və onlara bildir ki, cənnətin torpağı ətirli, suyu da olduqca şirindir. Yeri dümdüzdür. Üzərinə əkilənlər isə Subhanallah, Velhamdülillah, Və la ilahe illallah, Vallahu akbar kəlmələridir. Hədisi Tirmizi rəvayət etmişdir. Altıncı hədis Abdullah ibn Şəddad radiyallahu anh rəvayət etmişdir ki, Bənu Uzra qəbiləsindən 3 nəfər Peyğəmbər sallallahu aleyhi və sələmin yanına gəlib İslam dinini qəbul etdilər. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm kim bunları öz himayəsinə götürə bilər dedi və Talha ibn Ubeydullah bu işi öz boynuna çəkdi. Bir müddət sonra Peyğəmbər sallallahu aleyhi və səlləm ordu hazırlayıb döyüşə göndərdi. Həmin üç nəfərdən biri onlara qoşuldu və döyüşdə şəhid oldu. Daha sonra Peyğəmbər sallallahu aleyhi və səlləm yenə ordu hazırlayıb döyüşə göndərdi. Yenə onlardan biri orduya qoşuldu və döyüşdə şəhid oldu. Üçüncüsü isə yataqda vəfat etdi. Talha dedi, mən yuxuda bu üç nəfərin cənnətə girdiyini gördüm. Mən yataqda vəfat edənin öndə durduğunu, ikinci şəhid olanın onun arxasında durduğunu, ilk şəhid olanın isə onların arxasında durduğunu gördüm. Bu yuxu mənə qəribə gəldi və mən onu Peyğəmbər sallallahu aleyhi və sələmə danışdım. Peyğəmbər sallallahu aleyhi və sələm dedi, səni təəccübləndirən nədir? Allah yanında daim çoxlu təkbir, təsbih, təhlil və təhmid gətirərək yaşayan kimsədən daha fəzilətli bir kimsə ola bilməz. Hədisi İmam Əhməd rəvayət etmiş və Şeyx Albani Silsilətül Əhədis-i Səhih əsərində onun həsən olduğunu demişdir. Yeddinci rəvayət Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir. Allah öz qulları üçün 4 kəlmə seçmişdir. Subhanallah, velhamdülillah, və la ilahe illallah, və Allahu akbar. Kim Subhanallah desə ona 20 savab yazılar və onun 20 günahı silinir. Allah Akbar desə yenə ona 20 savab yazılar və onun 20 günahı silinir. La ilahe illallah desə yenə ona 20 savab yazılar və onun 20 günahı silinir. Və nəhayət qəlbən Elhamdülillah Rabbil Aləmin desə ona 30 savab yazılar və onun 30 günahı silinir. Hədisi İmam Əhməd rəvayət etmişdir. 8-ci Hədisdə Əbu Hüreyrə radiyallahu anh rəvayət edir ki, bir dəfə Peyğəmbər sallallahu aleyhi ve sellem bizə qalxanınızı götürün deyə buyurdu. Biz dedik, ya Rasulullah, üstümüzə düşmən mi gəlir? O buyurdu, yox, əksinə, oddan qoruyacaq qalxanınızı götürün. Subhanallah, velhamdülillah, və la ilahe illallah, və Allahu akbar. Bu kəlmələr sahibini cəhənnəm odundan qoruyan və onu öndə aparan, ha belə savabı əbədi qalacaq yaxşı əməllərdəndir. Hədisi Həkim Müstədrak əsərində rəvayət etmişdir. 9-cu hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir. Allahı tərif edərək zikr etdiyiniz təsbihlər, təkbirlər, təhlillər və dəhmidlər ərşin ətrafında dövr edirlər. Həmin vaxt onlardan ağrıların vızıltısı kimi bir səs gəlir. Onlar öz sahibini zikr edirlər. Yəni onları zikr edən kimsənin adını çəkir, Allah yanında onun üçün şahidlik edirlər. İstəmirsiniz ki, davamlı şəkildə sizin adınızı zikr edənlər olsun?
Hadisi Ahmed rivayet etmiş ve Şeyh Albani rahimehullah silsilatül ahadis eserinde onun müteber olduğunu demiştir. 10. rivayet. Peygamber sallallahu aleyhi ve sellem 5 şeye işare ederek deyir. Beh beh. Terazide en ağır gelenler nece de güzeldir. Subhanallah, velhamdülillah, ve la ilahe illallah, vallahu akbar kelimeleri. Ve bir de Müslümanın vefat etmiş emeli salih evladıdır. Belə ki, o bu itkinin savabını Allah'tan umur. Hadisi İbn Hibban sahih əsərində rivayet etmiştir. 11. rivayet Abu Zer radiyallahu anh demiştir. Bir dəfə kasıb mühazirlər Peygamber sallallahu aleyhi ve sellemin yanına gəlib dedilər. Ya Resulullah, var dövlət sahibləri bizdən çox savab qazanırlar. Onlar bizim kimi namaz qılır, bizim kimi oruç tutur. Üstəlik, ən gözəl mallarını Allah yolunda sədaqə verirlər. O buyurdu, məyər Allah sizin üçün sədaqə verəcəyiniz şeylər hazırlamayıb. Həqiqətən hər bir təsbih sədaqədir, hər bir təkbir sədaqədir, hər bir təhmid sədaqədir, hər bir təhlil sədaqədir. Yaxşı əməlləri buyurmaq sədaqədir. Pis işlərdən çəkindirmək sədaqədir. Ha belə həyat yoldaşı ilə yaxınlıq etmək də sədaqədir. Sahabələr soruşdular, ya Rasulullah, birimiz zövcəsi ilə yaxınlıq edir və buna görə də savab qazanır. O dedi, məyər haram yolla yaxınlıq etdikdə buna görə günah qazanmır. Eləcə də halalı ilə yaxınlıq etdikdə savab qazanır. Hədisi Müslim rivayət edir. 12-ci rivayət İbn Əbu Əvfə radiyallahu anh demişdir. Bədəvlərdən biri Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına gəlib dedi. Ya Rasulullah, mən Qur'anı öyrənə bilmirəm. Mənə bunu əvəz edəcək xeyirli sözlər öyrət. Peygamber sallallahu aleyhi ve sellem buyurdu. De, Subhanallahi velhamdülillahi ve la ilahe illallah ve allahu akbar ve la havle ve la kuvvete illa billah. Bədəvi barmaqları ilə bu kəlmələri sayıb əlini yumdu və dedi, bunlar Allah'a aiddir. Bəs mənə aid olan nədir? Peygamber sallallahu aleyhi ve sellem buyurdu. De, Allahümme ğfirli, varhamni, vaafini, varzuqni, vahdini. Allahım məni bağışla, mənə rəhmet, mənə salamatlıq əta et, mənə ruzu ver, mənə hidayət ver. Bədəvi barmaqları ilə bu kəlmələri də sayıb əlini yumdu. Onda Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu. Bu adam hər iki əlini xeyirlə doldurdu. Hədisi Abu Davud rivayet etmişdir. 278-ci fəsil. Adamın yanında olmayan mümin qardaşı üçün dua etməsi. 623-cü hədis Abdullah ibn Amr radiyallahu anh rivayet edir ki, Peygamber sallallahu aleyhi ve sellem demişdir. Ən tez qəbul olunan dua qayibin qayib üçün etdiyi duadır. Bu hədisin isnadında keçən Abdurrahman ibn Ziyad Əl-İfriqi zəif ravi olduğundan Şeyh Muhammed Nasreddin Albani Daiful Adabül Mufrad əsərində bu hədisin isnadının zəif olduğunu demişdir. Bu hədisin isnadı zəif olsa da, müminin qayib mümin üçün etdiyi duanın qəbul olması səhihdir. Növbəti hədislərdə 625-626-cı hədislərdə bu haqda danışacaq. Qayib deyildikdə gözdən uzaqda olan, yaxud hazır olmayan, yaxud gəlməmiş, yaxud üçüncü şəxs nəzərdə tutulur. Qayibin qayib üçün etdiyi duaya indi deyəcəyim ayələri və hədisləri misal göstərmək olar. Ey Rəbbim, məni, valideynlərimi, evimə mömin kimi daxil olanları və bütün mömin kişi və qadınları bağışla. Nuh surəsi 28-ci ayə. Ey Rəbbimiz, bizi və bizdən əvvəl iman gətirmiş qardaşlarımızı bağışla. Bizim qəlbimizdə iman gətirənlərə qarşı nifrət və həsədə yer vermə. Ey Rəbbimiz, həqiqətən də sən şəfqətlisən, rəhimlisən. Həşr surəsi 10-cu ayə. Hədisdə deyilir, Allahım, dirimizi və ölümüzü, burada olanımızı və olmayanımızı, kiçiyimizi və böyüyümüzü, kişimizi və qadınımızı bağışla. Allahım, bizdən kimi yaşatsan, müsəlman kimi yaşat,
Bizdən kimi öldürsən, mümin kimi öldür. Allahım, onun əcrindən bizi məhrum etmə və ondan sonra bizi azdırma. Burada onun deyildikdə ölən adam nəzərdə tutulur. Həmsinin digər bir hədisdə varid olub ki, Peyğəmbər sallallahu aleyhi ve sellem belə dua edərmiş. Allahım, həyat məhz ahirət həyatıdır. Sən ənsarı və mühacirləri bağışla. Yenə bir rəvayətdə Rasulullah sallallahu aleyhi ve sellem deyir, Allahım, ənsarı və onların övladlarını bağışla. 624-cü hədis. Əbu Bakr radiyallahu anh demişdi, Allah rizasını qazanmaq üçün qardaş olan kimsənin mömin qardaşı üçün etdiyi dua qəbuldur. Şeyh Muhammed Nasreddin Albani rahimahullah Səhil Ədəbül Mufrad əsərində bu əsərin isnadının səhih olduğunu demişdir. 625-ci hədis. Əbu Dərdə radiyallahu anhın kürəkəni Safvan ibn Abdullah ibn Safvan demişdir. Mən Şama yoldaşımın ailəsinə baş çəkməyə gəldikdə Ummu Dərdanın evdə olduğunu gördüm. Əbu Dərdə isə evdə yox idi. Ummu Dərdə məndən bu il həc ziyarətinə getmək fikrim varmı deyə soruşdu. Mən bəli deyə cavab verdim. O buyurdu, elə isə bizim üçün Allaha xeyirli dualar et. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem deyərdi, Müsəlman bəndənin yanında olmayan qardaşı üçün etdiyi dua qəbuldur. Belə ki, dua edən adamın başı üzərində təyin olunmuş bir mələk vardır. Adam hər dəfə qardaşı üçün dua edib xeyir dilədikdə mələk, amin, sənə də onun misli qədər yetişsin deyər. Sonra mən bazarda Əbu Dərdə ilə rastlaşdım. O da bunu mənə Peyğəmbər sallallahu aleyhi ve sellemdən eyni ilə rəvayət etdi. Bu hədisi İmam Əhməd rəvayət etmiş və Şeyx Albani rahimahullah Səhih Ədəbül Mufrad əsərində onun səhih olduğunu demişdir. Əbu Dərdə həmin bu Safvanın qaynanasıdır. 626-cı hədis. Abdullah ibn Amr radiyallahu anhə demişdir. Bir nəfər Allahım, ancaq məni və Muhammədi bağışla deyə dua etdi. Peyğəmbər sallallahu aleyhi ve sellem de ona, sən bir çox insanları bu məğfirətdən məhrum etdin, dedi. Bu hədisi İmam Əhməd rəvayət etmiş, Şeyh Muhammed Nasreddin Albani, Səhil Ədəbül Mufrad əsərində onun səhih olduğunu demişdir. Peyğəmbər sallallahu aleyhi ve sellemin bu etirazı dəlildir ki, mümin adam təhcə özü üçün yox, əksinə, mümin qardaş və bacılarının hamısı, ələl xüsusda valideynləri üçün dua etməlidir. Belə olduğu halda o, olduqca böyük savaba nail olar. Bu xüsusda Rasulullah sallallahu aleyhi ve sellem demişdir, kim mümin kişilər və mümin qadınlar üçün Allahdan bağışlanma diləyərsə, hər bir müminə görə ona bir savab yazılar. Hədisi Tabarani rivayət etmişdir. 627-ci hədis. Abdullah ibn Umar radiyallahu anh demişdir. Peyğəmbər sallallahu aleyhi ve sellem məclisdə 100 dəfə Ey Rəbbim, məni bağışla, mənim tövbəmi qəbul et, mənə rəhm et. Şübhəsiz ki, sən tövbələri qəbul edənsən, bağışlayansan, deyərək Allahdan bağışlanma diləyərdi. Bu haqda artıq danışmışıq. 618, 619 və 621-ci hədisləri izah edərkən. 279-cu fəsil. 628-ci hədis. İbn Umar radiyallahu anhəmə demişdir. Mən bütün işlərim üçün, hətta heyvanımın yerişinin yaxşılaşması üçün Allaha dua edirəm. Nəhayət, onun qəbul olduğunu və məni sevindirdiyini görürəm. Bu əsərin isnadında keçən İbn İshaq Müdəllis ravi olduğundan və bu əsəri müəyyən isnadla rəvayət etdiyindən Şeyh Muhammed Nasreddin Albani Daif-ül Ədəbül Mufrad əsərində bu əsərin isnadının zəif olduğunu demişdir. İbn Ömər burada mən bütün işlərim üçün Allaha dua edirəm deyir. Bu o deməkdir ki, hər bir işin düzəlməsi yalnız Allahın istəyinə bağlıdır. Uca Allah buyurur, Allah göydən yerə qədər olan bütün işləri idarə edir. Əs-Səcdə surəsi 5-ci ayə. Ömər ibn Xattab radiyallahu anh deyərdi, mən duanın necə qəbul olunacağından narahat deyiləm. Mən ancaq dua etməyə müvəffəq olacağından narahatam.
Və əgər dua etməyə müvəffəq olaramsa, onun nəticəsini görməyə də müvəffəq olaram. Ömər ibn Xattab radiyallahu anh sözü burada tamamlanır. Çünki uca Allah duanı qəbul edəcəyinə zəmanət vermişdir. Bu xüsusda Allah subhanahu aleyhi Quranda buyurur, qullarım səndən mənim barəmdə soruşurlar. Mən onlara yaxınam. Mənə yalvaranın duasını yalvardığı vaxt qəbul edərəm. Əl-Bəqərə surəsi 186-cı ayə. O həmçinin buyurur, Rəbbiniz buyurur, mənə dua edin, mən də sizə cavab verim. Ğafir surəsi 60-cı ayə. 629-cu rəvayət Amr ibn Meymun əl-Audi demişdir. Ömər belə dua edərdi. Allahım, mənim canımı itaətkarlarla birlikdə al. Məni pis insanların arasında buraxma və məni xeyirxalq insanlara qovuşdur. Şeyx Muhammed Nasreddin Albani Səhih Ədəbül Müfrəd əsərində bu əsərin səhih olduğunu demişdir. Ömər ibn Xattab radiyallahu anh bu dua ilə Allahdan əməllərinin islah olunmasını, ömrünün sonuna dək ona itaətkar olmağını və nəhayət itaətkarlara qovuşmağı diləyir. Quranda möminlərin belə dua etdiyi bizə xəbər verilir. Ey Rəbbimiz, günahlarımızı bizə bağışla, təqsirlərimizdən keç və canımızı itaətkarlarla bir yerdə al. Ali İmran surəsi 193-cü ayə. Digər ayədə deyilir, ey göyləri və yeri yaradan, sən dünyada da, ahirətdə də mənim himayədarımsan. Mənim canımı müsəlman kimi al və məni əməli salihlərə qovuşdur. Yusuf surəsi 101-ci ayə. Sələflər həmişə özlərinə ancaq əməli salih insanı dost tutardılar. Bu xüsusda Peyğəmbər sallallahu əleyhi və səlləm belə buyurmuşdur. Adam dostunun dini üzərindədir. Hər biriniz kiminlə dostluq etdiyinə baxsın. Hədisi Əbu Davud rəvayət etmişdir. Bundan aydın olur ki, mömin adam pis insanlarla oturub durmaqdan çəkinməli və xeyirxalq insanlarla dostluq etməyə həris olmalıdır. 630-cu hədis. Şəqiq rəvayət edir ki, Abdullah ibn Məsud çox vaxt bu duaları edərdi. Ey Rəbbimiz, bizim aramızdakı münasibətləri düzəlt, bizi İslam yollarına yönəlt, bizi zülmətlərdən qurtarıb nura çıxart, aşkara çıxan və gizlin qalan yaramaz əməlləri və pis sözləri bizdən uzaq et. Qulaqlarımıza, gözlərimizə, qəlbimizə, zövcələrimizə və nəslimizə bərəkət ver. Bizim tövbələrimizi qəbul et. Həqiqətən, sən tövbələri qəbul edənsən, rəhimlisən. Bizləri sənin nimətinə şükr edən, onları tərifləyən, onlar barədə danışan kimsələrdən et və bizə öz nimətlərini tamamla. Ərəbcəsi duanın belədir. Rabbana aslih beynana və hdina subulal islam və nəccina minəz zulümati iləl nur və asrif annəl fəvahişə mə zahara minhə və mə batan və bərik lənə fə əsməinə və əbsarinə və qulubinə və əzvacinə və zürriyyətinə və tub aleynə innəkə əntət təvvabur rəhim və cəalnə şəkirinə linəmətikə musninə bihə qailinə bihə və ətmimhə aleynə. Burada İslam yollarına yönəlt deyilir. Əbu Davudun Sünən əsərində isə həmin hədisdə bizi əminəmanlıq yollarına yönəlt deyilir. Hər iki ləfs eyni mənanı verir. Bu xüsusda uca Allah buyurur. Allah onun rizasını arayan şəxsləri əminəmanlıq yollarına yönəldir. Onları öz izni ilə zülmətlərdən nura çıxarır və düz yola yönəldir. Əl-Maidə surəsi 16-cı ayə. Bizi zülmətlərdən qurtarıb nura çıxart deyir. Bu xüsusda da yenə Allah Subhanahu taala buyurur. Allah iman gətirənlərin himayədarıdır. Onları zülmətlərdən nura çıxarır. Kafirlərin dostları isə tağutlardır. Onları nurdan zülmətlərə salarlar. Əl-Bəqərə surəsi 257-ci ayə. Burada zülmətlər deyildikdə şirkin zülmətləri, küfrün zülmətləri, nifaqın zülmətləri, bidətlərin zülmətləri, asiliklərin zülmətləri, nəfsin istəyinin zülmətləri və digər zülmətlər. Nur deyildikdə isə tövhidin nuru
La ilahe illallahın nuru, itaatin nuru, namazın nuru, sədəqənin nuru, orucun nuru, həccin nuru və digər nurlar qəsd edilir. Sahabə həmçinin qulaqlarımıza, gözlərimizə, qəlbimizə, zövcələrimizə və nəslimizə bərəkət verdiyir. Burada zikr olunan bərəkət sözü iki mənanı özündə cəm edir. Mövcud olan bərəkətin davamlı qalması və bir də bu bərəkətin artması. Bundan aydın olur ki, qulaqlar, gözlər və qəlb üçün bərəkət diləmək bu əzaların həm salamat qalmasını, həm də yalnız Allahı razı salacaq əməllərə xidmət etməsini diləmək deməkdir. Həyat yoldaşı və övlad üçün bərəkət diləmək də həmçinin onların son nəfəsə də əməli salih qalmasını, üstəlik daha da itaatkar insan olmasını diləmək deməkdir. Əlbəttə ki, insanın Allahın ona bəxş etdiyi əzalarla günah işlər görməsi bu əzaların bərəkətsiz olduğuna dəlalət edir. Məsələn, adamın musiqiyə aludə olması qulağının bərəkətsiz olmasına, pis niyyətlə naməhrəmə baxması gözünün bərəkətsiz olmasına və nəhayət küfrə yol verməsi, münafiqlik etməsi, şübhələrə dalması qəlbinin bərəkətsiz olmasına dəlalət edir. Sahabələr daim belə haramlardan uzaq olmağa çalışardılar. Rəvayətlərin birində nəfi demişdir. Bir dəfə İbn Ömər yol gedərkən çobanın çaldığı tütəy səsini eşidib barmaqlarını qulaqlarına tıxadı və dəvəsini yoldan qırağa sürdü. Sonra məndən, ey nafi, tütəyin səsi eşidilirmi deyə soruşdu. Mən bəli dedim. O yoluna davam etdi. Nəhayət mən səsi kəsildi dedim. Onda o barmaqlarını qulağından çıxarıb yola qayıtdı və dedi. Mən Rasulullah sallallahu aleyhi və səlləmin çobanın çaldığı tütəy səsini eşitdiyini və bu cür hərəkət etdiyini görmüşəm. Bu əsəri İmam Əhməd Musnad əsərində rəvayət etmişdir. Bu əzalara görə sorğu-sual olunacağımız barədə Uzallah buyurur, haqqında məlumatın olmadığı bir işin dalınıza getmə. Çünki qulaq, göz və ürək bunların hamısı sahibinin əməlləri barəsində sorğu-sual olunacaqdır. Sonra duada deyilir ki, bizləri sənin nimətinə şükür edən. Burada nimət deyildikdə, Allahın insana bəxş etdiyi bütün nimətlər, İslam dininin gəlişi, Məhəmməd sallallahu aleyhi və sələmin peyğəmbər göndərilməsi, Quranın nazil olması, ha belə sağlamlıq, itaatkar zövcə, əməli salih övlad və s. nimətlər nəzərdə tutulur. Qulaq, göz və qəlb də bu nimətlərdən sayılır. Bu xüsusda Uzallah buyurur, Allah sizi analarınızın bətnindən heç nə anlamadığınız bir halda çıxartdı. Sizə qulaq, göz və ürək verdi ki, bəlkə şükr edəsiniz. Ən-Nəhl surəsi 78-ci ayə. Bu xüsusda Rasulullah sallallahu aleyhi və sələm belə buyurmuşdur. Allah yemək yedikdən və ya su içdikdən sonra ona həmd edən bəndəsindən razı qalır. Bu dəlildir ki, bu əzalardan istifadə etdiyinə görə Rəbbinə həmd sənalar deməlisən, tərifləməlisən. Bu şəriəti bizim üçün bu qədər asanlaşdıran və bu nimətləri bizə əta edən Rəbbimizə həmd sənalar olsun. Uca Allah buyurur, əgər şükr etsəniz, Allah buna görə sizdən razı qalar. Zümer surəsi 7-ci ayə. Əgər biz Allahın bizə əta etdiyi nimətlərə şükr etsək, Allah bu nimətləri həm artırar, həm də bərəkətli edər. Bu xüsusda da Uca Allah belə buyurur, əgər şükr etsəniz, sizə olan nimətimi artıraram. Yox, əgər nankörlük etsəniz, bilin ki, mənim əzabım şiddətlidir. İbrahim surəsi 7-ci ayə. Həmçinin Süleyman aleyhissalamı da misal çəkmək olar. Bir zaman ona dua edib demişdir. Ey Rəbbim, mənə, həm mənim özümə, həm də mənim valideynlərimə əta etdiyi nimətə şükr etmək üçün sənin razı qalacağın yaxşı əməli etmək üçün ilham ver və məni öz mərhəmətinlə əməli salih qullarına qovuşdur. Nəml surəsi 19-cu ayə. Duanın sonunda deyilir ki, və bizə öz nimətlərini tamamla. Orada tamamla deyildikdə, bu nimətlərin qorunması, davamlı və salamat qalması nəzərdə tutulur. Bunların hamısının tamamı isə qiyamət günü cənnətə daxil olmaqdır.
Allah bizleri Firdevs cennetinin sakinlerinden etsin. 631. rivayette Sabit rivayet edir ki, 631. eserde Sabit rivayet edir ki, Enes ibn Malik radiyallahu anh mümin kardeşi için dua edib deyirdi. Zalimlardan ve günahkarlardan olmayan, geceleri namaz kılıp gündüzleri oruç tutan, itaatkar bir cemaatin duasını Allah onun üzerine eləsin. Bu eser mevkuf isnadla varid olsa da, aslında bu Peygamber sallallahu aleyhi ve sellemin duasıdır. Başka bir hadiste Enes ibn Malik radiyallahu anh Peygamber sallallahu aleyhi ve sellemin belə dua ettiğini rivayet etmiştir. Arabcası belədir. Cealahullah aleyhi salata kavmin abrar. Leysu bi zalmetin ve la fuccar yakumunel leyle ve yasumunel nehar. Sonra bu duada deyir, geceleri namaz kılıp gündüzleri oruç tutan. Burada geceleri namaz kılıp gündüzleri oruç tutan deyildikdə sünnəyə uygun olan namaz ve oruç. Yani bütün geceni yok, sadece bir kısmını, hemçinin ayın bütün günlerini değil, ancak haftanın birinci, dördüncü günleri yaxud ayın üç gününü vs. sünnəyə muvafiq olan oruçları tutmaq qəsd edilir. Hemçinin duada deyilir ki, İtaatkar bir cemaatin duasını Allah onun üzerine eləsin. Bir zaman Peygamber sallallahu aleyhi ve sellem öz sahabesine belə demişdir. Meğer size aranızdaki zayıfların duaları sayesinde zəfər ve ruzi bəxş edilmir mi? Hədisi Buxari rivayet etmiştir. 632. hədis. Amr ibn Hüreyz radiyallahu anh demişdir. Bir gün anam məni Peygamber sallallahu aleyhi ve sellemin yanına apardı. Və o mənim başımı sığallayıb, ruzumun artması üçün dua etdi. Şeyh Muhammed Nasreddin Albani Səhil Ədəbül Mufrad əsərində bu hədisin səhi olduğunu demişdir. Peyğəmbər sallallahu aleyhi ve sellem uşaqları əzizləyərkən onların başını sığallayardı. Peyğəmbər sallallahu aleyhi ve sellemin uşaqla bu tərzdə rəftar etməsi onun təvazökar insan olduğunu bir daha sübuta getirir. Bu hədisdən və bu mənada olan hədislərdən aydın olur ki, uşağı öpmək, qucaqlamaq, ayağın üstə oturtmaq və başını sığallamaq körpəyə göstərilən mərhəmətə aiddir. 630-cu hədis. Rivayət edilir ki, bir gün Ənəs ibn Malikə radiyallahu anhə dedilər, qardaşların Bəsrədən sənin yanına gəliblər ki, onlar üçün Allaha dua edəsən. Həmin gün Ənəs öz malikanəsində idi. O dedi, Allahım bizi bağışla və bizə rəhmət. Bizə həm bu dünyada, həm də axirətdə gözəl nimətlər ver və bizi cəhənnəm əzabından qoru. Onlar ondan bir qədər çox dua etməsini xahiş etdilər. O yenə həmin duanı etdi. Sonra dedi, əgər bunlar sizə verilsə, dünya və axirətdə olan xeyirə nail olarsınız. Şeyh Muhammed Nasreddin Albani Səhil Ədəbül Mufrad əsərində bu hədisinin səhi olduğunu demişdir. Bu dəlildir ki, həyatda olan əməli salih insandan dua etməyi, xahiş etmək, hətta bunun üçün uzaq məsafəni qət etmək caizdir. Ənəs ibn Malik radiyallahu anh bu duanı 10 il xidmət göstərdiyi Peyğəmbər sallallahu aleyhi ve sellemdən öyrənmişdir. Peyğəmbər sallallahu aleyhi ve sellem məsum olmağına baxmayaraq hər gün 100 dəfə Allahdan bağışlanma diləmiş, onun qədər Allahdan bağışlanma diləyən başqa birisi olmamış, hətta son nəfəsində belə Allahdan məğfirət diləyərək bu dünyadan köçmüşdür. Bu möhtəşəm duanın bu hissəsi, yəni Rabbana ətinə fid dünya həsənə və fil əxirətə həsənə və qinə əzəbən nər, Quran-ı Kerimdə Əl-Bəqara surəsinin 201-ci ayəsində öz təsdiqini tapmışdır. Ha belə bu xüsusda varid olmuş hədistə Ənəs ibn Malik radiyallahu anh demişdir. Peygamber sallallahu aleyhi ve sellem en çok bu duanı ederdi. Allahümme Rabbana atina fid dunya hasene ve fil ahireti hasene ve qina azaben nar. Allahım, ey Rabbimiz, bize hem bu dünyada hem de ahirette güzel nimetler ver ve bizi cehennem azabından koru. Hadisin sonunda Enes radıyallahu anh der ki, bu dünyada ve ahirette olan xeyre nail olarsınız. Burada xeyir kelimesi dünya və axirətdə olan xeyirlərin hamısına şamil edilir. Bu xeyirlərin ən əzəmətlisi isə
qiyamət günü Allahı görməkdir. Bu xüsusda oca Allah buyurur. Yaxşı iş görənlər üçün ən yaxşısı və bundan da üstünü, yəni cənnət, üstəlik də Allahı görmək vardır. Həmçinin buyurur, orada onlar üçün istədikləri hər şey hazırlanmışdır. Üstəlik huzurumuzda bundan da artığı Allahı görmək vardır. 634-cü hədisdə Ənəs ibn Malik radiyallahu anh demişdir. Bir dəfə Peyğəmbər sallallahu aleyhi ve sellem bir ağacın budağını tutub onu silkələdi. Lakin onun yarpaqları tökülmədi. Bir də silkələdi. Yenə onun yarpaqları tökülmədi. Bir də silkələdi və bu dəfə onun yarpaqları töküldü. Onda o belə buyurdu. Subhanallahi və elhamdülillahi və la ilahe illallah sözləri ağac öz yarpaqlarını tökdüyü kimi günahları silib aparır. Burada günahlar deyildikdə kiçik günahlar və qəbahətlər nəzərdə tutulur. Belə ki, böyük günahların silinməsi üçün tövbə etmək gərəkdir. Uca Allah bu xüsusda buyurur, sizə qadağan olunmuş böyük günahlardan çəkinsəniz, biz sizin təqsirlərinizdən keçər və sizi şərəfli bir keçidə cənnətə daxil edərik. Ən-Nisa surəsi 31-ci ayə. Fəsildəki hədisi həmçinin İmam Əhməd də rəvayət etmişdir və onun rəvayətində Allahu Əkbər zikri də nəql edilmişdir. Yəni, Subhanallah, vəlhəmdülillah, vələ ilə illallah, vəllahu akbar. Şeyh Muhammed Nasreddin Albani bu hədisin həsən olduğunu demişdir. 635-ci hədis. Ənəs radiyallahu anh demişdir. Bu, bir qadın Peyğəmbər sallallahu aleyhi ve sələmin yanına gəlib, öz işlərindən, yaxud bəzi işlərindən ona şikayət etdi. Peyğəmbər sallallahu aleyhi ve sələm də ona belə buyurdu. Sənə bundan da xeyirlisini göstərimmi? Yatmaq istədikdə Allaha 33 dəfə Lə iləhə illallah, 33 dəfə Subhanallah və 34 dəfə Əlhəmdülləh et. Bu 100 dua sənin üçün dünya və içindəkilərdən daha xeyirlidir. Bu hədisin isnadında keçən Sələm ibn-i Vardan zəif ravi olduğundan Muhammed Nasreddin Albani Daiful Ədəb-ül Mufrad əsərində onun isnadının zəif olduğunu demişdir. Bu mənada varid olmuş digər bir hədisdə Əli ibn Əbi Talib radiyallahu anh demişdir. Bir dəfə Fatimə Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına gəlib, ev işlərindən yorulduğundan ona şikayət etdi və ondan xidmətçi istədi. Peyğəmbər sallallahu aleyhi ve sellem də ona belə buyurdu. Bizdə xidmətçi tapa bilməyəcəksən. İstəyirsən səni xidmətçidən xeyirlisinə yönəldim. Yatmaq istədikdə 33 dəfə Subhanallah, 33 dəfə Elhamdülillah və 34 dəfə Allahu Əkbardır. Hədisi Müslim rivayet etmişdir. 636-cı hədis Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir. Bir kimsənin 100 dəfə Lə iləhə illallah, 100 dəfə Subhanallah və 100 dəfə Allahu Əkbər deməsi onun üçün 10 nəfər qulu azad etməkdən və 7 dəvəni qurban kəsməkdən daha xeyirlidir. Muhammed Nasreddin Albani Daiful Ədəb-ül Mufrad əsərində bu hədisin isnadının zəif olduğunu demişdir. 637-ci hədis Bir nəfər Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına gəlib dedi, Ya Rasulullah, hansı dua daha fəzilətlidir? O buyurdu, Allahdan dünyada və ahirətdə bağışlanmağını və salamat olmağını dilə. Adam ertəsi gün yenə gəlib soruşdu, Ey Allahın Peyğəmbəri, hansı dua daha fəzilətlidir? O buyurdu, Allahdan dünyada və ahirətdə bağışlanmağını və salamat olmağını dilə. Əgər dünya və ahirətdə sənə salamatlıq nəsib olsa, nicat tapmış olarsan. Şeyh Muhammed Nasreddin Albani Səhil Ədəb-ül Mufrad əsərində bu hədisin səhih olduğunu demişdir. Burada bir nəfər deyilir, digər rəvayətdə bu adamın Abbas ibn Abdülmuttalib radiyallahu anh olduğu xəbər verilir. Peyğəmbər sallallahu aleyhi ve sellem hər səhər və axşam Allahdan bağışlanma və salamatlıq diləyər, sahabələrinə də belə etməyi buyurardı. Əbu Bakrın rəvayət etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir. Allahdan salamatlıq diləyin, çünki kimsəyə yəqinlikdən sonra salamatlıqdan daha xeyirli bir şey verilməmişdir. 638-ci hədis Əbu Zər radiyallahu anh rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir. Allaha ən sevimli olan sözlər Allah paş və müqəddəsdir, onun heç bir şəriki yoxdur
Mülk ona aiddir. Həmd ona məxsusdur və o hər şeyə qadirdir. Qudrət və qüvvət yalnız Allaha məxsusdur. Allah paş və müqəddəsdir. Ona həmd olsun sözləridir. Məhəmməd Nasiruddin Albani Səhih Ədəbül Mufrad əsərində bu hədisin səhih olduğunu demişdir. Ərəbcəsi belədir. Subhanallah ilə şərik elə. Ləhul mülkü və ləhul həmdü və huvə alə kulli şeyin qadir. Lə həvlə və lə quvvətə illə billəh. Subhanallah və bihəmdi. Nəhayət bu fəslin sonundakı hədis 639-cu hədisdə Ayşə rədiyallahu anha demişdir. Bir dəfə mən namaz qılarkən Peyğəmbər sallallahu aleyhi və səlləm bir işdən ötürü yanıma gəldi. Mən ləng tərpəndim. Peyğəmbər sallallahu aleyhi və səlləm dedi, ey Ayşə, çalış yığcam və çox mənalı dualar edəsən. Ey Ayşə, çalış yığcam və çox mənalı dualar edəsən. Mən namazı bitirdikdən sonra dedim, ya Rasulullah, yığcam və çox mənalı dualar nədir? O buyurdu, de, Allahım, xeyrin hamısını, həm bu dünyadakını, həm də axirətdəkini, bildiklərimi və bilmədiklərimi səndən diləyirəm. Şərin də hamısından, həm bu dünyadakılardan, həm də axirətdəkindən, bildiklərimdən və bilmədiklərimdən sənə sığınıram. Ha belə, cənnəti və ona yaxınlaşdıran hər bir sözü və əməli səndən diləyir, cəhənnəmdən və ona yaxınlaşdıran hər bir sözdən və əməldən sənə sığınıram. Muhammedin sallallahu aleyhi ve sellemin senden istediğini ben de senden isteyir. Hemsinin Muhammedin sallallahu aleyhi ve sellemin sana sığındığı şeyden ben de sana sığınıram. Benim için qəza və qədərdən ne hazırlamısansa onun aqibətini gözəl et. Bu hədisi İbn Macə, Əhməd rivayet etmiş ve Muhammed Nasiruddin Albani Səhih Ədəbül Mufrad əsərində onun səhih olduğunu demişdir. Ayşə rədiyallahu anhanın bu əməli onun xeyirə nail olmaq üçün olduqca həris olduğunu göstərir. Qəza və qədərin aqibəti o vaxt yaxşı ola bilər ki, adam özünə verilən nemətlərə şükür etmiş, ha belə başına gələn müsibətlərə səbr etmiş olsun. Bu xüsusda Rasulullah sallallahu aleyhi ve sellem demişdir. Möminin işi çox qəribədir. Həqiqətən də onun hər bir işində xeyir vardır. Bu xüsusiyyət də yalnız möminə məxsusdur. Belə ki, ona xoş bir şey nəsib olduqda şükr edər və bu onun xeyrinə olar. Habirə başına bir müsibət gəldikdə səbr edər və bu da onun xeyrinə olar. Subhanakallahumma və bihamdik, əşhədu an la ilaha illa əntə, əstəğfiruka və ətubu ileyk.